Ermənistan silahlı qüvvələri bu gün də Azərbaycanın yaşayış yerlərini və mülki obyektlərini raket atəşinə tutub. Düşmən ordusu tərəfindən Göranboy, Ağdam, Tərtər və Ağcabədi rayonları atəşə məruz qalıb. Ermənistan silahlı qüvvələri bugün səhər saatlarında Ağdamın Əhmədağalı kəndində fərdi yaşayış evlərini raket atəşinə tutub. Nəticədə sakinlər arasında xəsarət alan olmasa da, bir neçə ev dağılıb şəxsi təsərrüfatlara ciddi ziyan dəyib. Biz kəndimizi ona da qoyun otarıq, mal otarıq, su da suluyuruq. Hər bir şəraitimiz var. Allaha şükür. Bugün kəndi o harda olsa səhərə yaxın bir 7-8-in atdılar. Düşdü atmaqlara da da bax vurular atdılar. Asala da eləsələr də biz heç zaten qorxan deyilik. Bizim nə qədər cənab prezidentimiz var, Allah ona dəyməsin. Bir də əskərlərimizə dəyməsin. Düşmən ordusu Ağcabədi rayonunun ərazisini də atəşə tutub. Sakinlər arasında xəsarət alan olmayıb. Bir neçə evə ciddi ziyan dəyib. Ən azından bir 10 dənə, 15 dənə artilleri mərmisi, qraf mərmisi atırlar. Düşmən artıq bilir ki, Azərbaycan ordusu qarşısında tab gətirə bilmir. Ona görə də bunun hayfın demək olar ki, 7 cəmatdan alırlar, dincə halini atışa tuturlar. Kənddə hər şey öz qaydasında davam edir. Allah ordumuzu qorusun, Allah dövlətimizi qorusun, prezidentimizi qorusun. Heç bir müqəddəs dəyərə hörmət etməyi bacarmayan düşmən rayonun əsasən Hacılar kənd qəbristanlığını da hədəf alıb. Hadisə nəticəsində qəbristanlıqda onlarla qəbir dağıdılıb, qəbir daşları qırılıb. Tərtər rayon ərazisi də atəşə tutulub, səhər saatlarından başlayaraq düşmən yenidən dinc sakinləri hədəfə alaraq ağır artilleriyadan istifadə edib. Ermənilər rayon ərazisinə gün ərzində 20-yə yaxın top mərmisi atıb, xoşbəxtlikdən ölən və yaralanan olmayıb. Kərəm Ələsgərov, Vicay Cahangirli, Pərvin Əsgərli, ATV Xəbər.